Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ağır yol qəzası. Çox sayda ölən və yaralananlar var. Avtobusun iştirakı ilə baş verən yol qəzasında 14 nəfər ölüb, 50-dən çox insan yaralanıb. Günün xəbərləri xəbər verir ki, bu barədə yerli Nation nəşri məlumat yayıb. Bildirilib ki, Nakuru Eldoret magistral yolu ilə hərəkət edən avtobusun sürücüsü idarə etməni itirərək nəqliyyat vasitəsini bir neçə avtomobilə çırpıb. Nəticədə sərnişin avtobusu yol kənarındakı arxa düşüb. Sərnişinlərdən biri Roda Atieno'nun sözlərinə görə, avtobusda bütün səyahət boyu texniki problemlər yaranıb. O, əlavə edib ki, sərnişinlər sürücüdən avtobusu dəyişdirməyi xahiş ediblər, lakin o, əvəzində avtomobili təmir etmək üçün mexanikin yanına gedib və daha sonra yoluna davam edib.